Mr. President, Excellencies, ladies and gentlemen, first of all I'd like to thank Mr. President. Hanımlar ve cənablar, hörmətli dostlar, ilk öncə mən bu forumun sədrinə dərin təşəkkürümü bildirirəm verilmiş dəvətə görə. Bu əslində ölkəmizin müstəqilliyinin 20-ci il dönümünün qeyd etdiyi tarixə təsadüf edir və belə bir mötəbər beynəlxalq forumda iştirak etməkdən şərəf hissi duyuram. Əslində bu bizim tariximizdə bu il dönümü çox vacib bir mərhələni təşkil etmişdir. Əslində bizim müstəqilliyin tariximiz o qədər uzun olmamışdır və 1991-ci ildə Sovet İttifaqı süqutundan sonra əslində bu bizim məhsi cəsarətimiz, bizim baxışlarımız və bizim istəklərimizdən irəli gəlirdi ki, biz öz müstəqilliyimizi əldə edəndən sonra hədəflərimiz hansılar olacaqdır. Bugün biz fərəh hissi ilə deyə bilərik ki, bütün əsas məqsədlərə biz nail olduq. Azərbaycan 100% planlı iqtisadiyyatdan bazar iqtisadiyyatına keçmiş bir ölkəyə çevrildi və bizim iqtisadiyyatımızın 80%-dən çoxunu özəl sektor təmin edir. Biz elə bir ölkəyə çevrildik ki, bu ölkəmiz demokratik prinsiplər əsasında inkişaf edir, öz müstəqil siyasi sistemini qurur, beynəlxalq təşkilatlara üzv olur və böyük siyasi iradə ilə siyasi islahatları davam etdirir. Həyatımızın hər bir hissəsində biz tərəqqini görürük, lakin bu demək deyil ki, biz indi elə istirahat etməliyik və öz məqsədlərimizdən bəhrələnməliyik. Biz əslində ürəkdən çalışmalıyıq ki, Azərbaycanı müasir, demokratik, çiçəklənən dövlətə çevirək. Zənnimcə qarşımızda bunu görmək üçün bütün imkanlar var və qeyd etdim ki, artıq bizim güclü siyasi iradəmiz var ki, ölkəmizin inkişafı təmin edilsin və müasir cəmiyyət qurulsun. Siyasi islahatlar olduqca vacibdir. Artıq 10 ildir ki, Azərbaycan Avropa Şurasının üzvüdür və biz təşkilat qarşısında bu təşkilata üzvüyə qəbul olunduqda götürdüyümüz bütün öhdəlikləri yerinə yetiririk. İndi isə bizim Avropa İttifaqı ilə münasibətlərimiz yeni mərhələyə qədəm qoyuruq və bu da əlavə islahatları və demokratik prosesləri tələb edir. Dünən mənim olduqca konstruktiv və məhsuldar və dost mühitində keçmiş Avropa təşkilatlarının rəhbərləri ilə görüşlərim oldu. Mən Avropa Komissiyasının sədri cənab Barroso ilə görüşdüm. Eyni zamanda cənab Herman Van Rompuy, Avropa Şurasının prezidenti və Avropa Parlamentinin sədri cənab Jerzy Buzek ilə və digər Avropa komissarları ilə görüşlərim oldu. Bu onu göstərir ki, gələcəkdə bizim ümumi maraqlarımız var ki, bir çox sahələrdə əməkdaşımızı genişləndirək. Bizim böyük gözləntilərimiz var ki, Şərq tərəfdaşlığı proqramı Azərbaycanla Avropa arasında daha sıx əlaqələrin qurulmasına imkan yaradacaq və bunun nəticəsində biz Avropa İttifaqının müsbət təcrübəsini ölkəmizdə istifadə edəcəyik, öz həyatımızın meyarlarını Avropa İttifaqının meyarlarına yaxınlaşdıracaq. Azərbaycan Avropanın bir hissəsi olaraq və ola bilsin ki, Avropanın Avropa qitəsinin İfrat sərhədində yerləşməsini nəzərə alaraq ölkəmiz bu sahədə öz rolunu oynamağa hazırdır. Siyasi sahə ilə yanaşı, biz iqtisadi sahədə xüsusi diqqət yetiririk, çünki qarşımızda duran böyük məsələlər var. Bizə şaxələndirilmiş iqtisadiyyat lazımdır, biz sərmayələri qoymalıyıq və ölkədə canlanmanı yaratmalıyıq. Və əslində, bütün bunlar müstəqilliyimizin ilk illərində, 93-cü ildən etibarən bizim əsas alətlərimiz ondan ibarət idi ki, biz yaxşı münbit sərmayə mühitini yaratmaq və potensial sərmayədələrə nümayiş etdirək ki, Azərbaycan
sermaye için müvafiq yerdir. Zənnimcə biz bu məqsədə nail olduq. 1995-ci ildən etibarən xarici sərmayələr ölkə iqtisadiyyatına qoyduqdan sonra bugün demək olar ki 100 milyard dollara yaxın vəsait Azərbaycan iqtisadiyyatına qoyulubdur. Əslində ki, təbii ki, bu sərmayələrin aparıcı qüvvəsi Azərbaycanın enerji sektorudur. Biz əslində təbii sərvətlərimizdən istifadə edərək Azərbaycan iqtisadiyyatını şaxələndirilməyə başladıq və enerji sektorunun asılılığımızı azaltdıq. Zənnimcə biz buna nail olduq və bu misallardan birini gətirərək, hətta böhran illərində neft qiymətləri 4-5 dəfə 2008-ci ildə, 2009-cu ildə azalmasına baxmayaraq Azərbaycan iqtisadiyyatı yenə də artmaqda davam etmişdir və əsasən də bu artım qeyri neft sektorunda müşahidə edilmişdir. Ümumiyyətlə, son illərdə Azərbaycan artımı çox sürətlə artmışdır. Bizim iqtisadiyyatımız 3 dəfə artmışdır, ÜDM 300% artmışdır, sənaye istehsalı 3 dəfə demək olar ki, artmışdır. Ən mühüm əldə etdiyimiz nailiyyətlərdən biri təbii ki 900 mindən artıq iş yerlərinin xüsusən də rayonlardan açılmasıdır. Bu o deməkdir ki rayonlara kapital qoyuşu davam etmişdir və təbii ki 49%-dən 2003-cü ildə, 2010-cu ildə 9%-ə qədər azalması onu göstərir ki, bizim islahatlarımızın nəticələri var və təbii ki, neftdən əldə edilən gəlirlərin ədalətli şəkildə istifadə edilməsi, paylanması düzgün yolda aparılmışdır. Ümumiyyətlə, Azərbaycanın gələn illər ərzində iqtisadi inkişafı əsasən qeyri neft sektoruna yönələcəkdir. Bu da bizim ölkəmizin iqtisadi inkişafını təmin edəcək. Bu, əsasən kənd təsərrüfatı, informasiya texnologiyalarının Azərbaycanda inkişafı olacaqdır. Hal-hazırda biz kosmos sənayesini yaradırıq. Gələn il telekommunikasiya sahəsində Azərbaycan böyük addıma irəli atacaq, Azərbaycan öz peykini buraxacaq və bu artıq kosmos sənayesinin başlanğıcı olacaqdır. Biz təhsilə çox sərmayələr yatırırıq, səhiyyə sahəsində diqqət yetiririk, sosial infrastrukturu yaradırıq, bizim xüsusi proqramlarımız var ki, gənc azərbaycanlılar dünyanın aparıcı universitetlərində təhsil ocaqlarında təhsil alırlar və onların təhsili dövlət tərəfindən maliyyələşdirilir. Ölkəmizin müasirləşdirilməsinə gəldikdə bu sırf iqtisadi dəyişikliklərlə baş tutmur. Mən artıq bugün qeyd etdim ki, biz iqtisadi sektorda hər hansı bir ciddi problemimiz yoxdur. Biz həyatımızın hər bir aspektini müasirləşdirməliyik və müasir dinamik ölkəyə çevrilməliyik. Buna görə də Avropa təhsilatları ilə sıx əlaqələrimiz bir daha qeyd etmək istəyirəm ki, Avropa İttifaqı ilə bütün sahələrdəki əməkdaşlıq bizim üçün cəlb edicidir. Azərbaycan mədəniyyətlərarası dialoqda öz rolunu oynamaqdadır. Əsrlər boyu ölkəmiz elə bir məkan olub ki, orada müxtəlif etnik dini köklərə malik olan xalqlar yan-yana yaşayıblar, mehribanlıq şəraitində yaşayıblar və çox şadıq ki, bu müsbət tendensiyalar müstəqildən sonra hətta daha da gücləndi və Azərbaycan cəmiyyəti çox mədəniyyətli cəmiyyətdir, çox etnik cəmiyyətdir və müxtəlif millətlərin nümayəndələri və dilləri nümayəndələri mehriban şəraitdə yaşayırlar. Biz eyni zamanda müxtəlif beynəlxalq tədbirlərin keçirilən məkanıyıq. Dialoq sahəsində xüsusi rol oynayırıq. Bu il ölkəmizdə mədəniyyətlər arası dialoq mövzusunda çox mühüm beynəlxalq konfrans keçirildi və orada çox tanınmış şəxslər, bizim dostlarımız Calderon, cənab Altuğrul həmin konfransa töhfə verdilər, iştirak etdilər. Ötən il biz dünya dini liderlərinin beynəlxalq konfransına keçirdik və biz bu tədbirləri davam etdirmək fikrindəyik. Çünki biz tam əminik ki,
inkişafın bu mərhələsində biz daha çox ünsiyyət yaratmalıyıq və daha çox mədəniyyətlər arası diyaloq haqqında söhbət aparmalıyıq. Hesab edirəm ki, hal-hazırda bunun mühüm əhəmiyyəti var. Mən tam əminəm ki, çox mədəniyyətlilik uğursuzluğa düçar olmayıb, onun böyük gələcəyi var. Çox mədəniyyətlilik bəşəriyyətin inkişafa aparan yeganə yoludur. Bu bizim təcrübəmiz, bizim keçmişimizdən irəli gəlir ki, bu işləyə bilər, bu uğurla baş tuta bilər. Buna görə bugün müsbət təcrübə həmçinin bizim dostlarımız üçün vacibdir və təbii ki, onlar da bu möhtəbər mərama öz töhfəsini vermək istəyirlər. Azərbaycan coğrafi yerləşməsi mühümdür. Biz sivilizasiyaların kəsişdiyi yerdə, məkanda yerləşirik. Eyni zamanda bizim prioritetlərimiz var. Biz Avropa Şurasının üzvüyük, eyni zamanda biz İslam konfransı təşkilatının üzvüyük. Əslində, bu ölkəmizdə xüsusi bir havanı yaradır və biz öz səylərimizi davam etdirəcəyik. Beynəlxalq səviyyədə mədəniyyətlər arası dialoqa öz töhfəmizi verək. Biz regional təhlükəsizlik məsələlərinə xüsusi diqqət yetiririk və ən böyük problemlərdən biri və ən böyük çətinliklərdən biri və əslində ən böyük hədələrdən biri bu regionda nə hərb, nə sülh vəziyyətidir. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsidir. Uzun illərdir ki, Azərbaycan əraziləri işğal altındadır. Ermənistan-Azərbaycanlara qarşı etnik təmizləmə siyasətini həyata keçirib və bunun nəticəsində 1 milyondan artıq Azərbaycanlı məcburi köçkün və qaçqın öz torpaqlarında qaçqın kimi yaşamaq məcbur olublar və Azərbaycanın beynəlxalq səviyyədə tanınmış əraziləri işğal altındadır. Əfsuslar olsun ki, artıq 2-10 illikdir ki, bu vəziyyət davam edir. Dağlıq Qarabağ münaqişəsi nəinki ən böyük ədalətsizlik, o cümlədən regional təhlükəsizliyə, sabitliyə böyük hədədir. Buna görə münaqişənin həlli beynəlxalq hüquq normaları əsasında nizamlanması nəinki bizim üçün, bütün region üçün vacibdir. Beynəlxalq təşkilatlar, BMT-nin Təhlükəsizlik Şurası və digər təşkilatlar bir neçə qətnamələri və qərarları qəbul ediblər. Həmin qərarlarda erməni işğalçı qüvvələrinin ərazimizdən qeyri-şərtsiz dərhal çıxarılması tələb edilir. Əfsuslar olsun ki, bu günə qədər Ermənistan bu qətnamələrə heç bir diqqət yetirmir, məhəl qoymur və beynəlxalq hüquq normalarını pozur. Dağlıq Qarabağ münaqişəsinin həlli regionun bütün ölkələrinin marağındadır və həmçinin vasitəçi kimi bu prosesdə iştirak edən ölkələr üçün, o yardım göstərməyə çalışan ölkələr üçün də vacibdir. Son vaxtlar ATƏT-in Minsk qrupunun həm sədr ölkələrinin rəhbərlərinin verdiyi bəyanatı bizi ruhlandırır. Fransa, Rusiya Federasiyası, Birləşmiş Ştatlarının rəhbərləri qeyd etmişlər ki, bu status quo dəyişdirilməlidir, bu saxlanıla bilməz və əslində bu bizim sədr Barroso ilə görüşümüz zamanında xüsusilə qeyd edildi ki, status quo dəyişdirilməlidir. Status quo-nun dəyişdirilməsi isə öz növbəsində artıq işğal olunmuş ərazilərin azad edilməsi deməkdir. Biz bunun tərəfdarıyıq, biz buna çalışırıq. Ermənistan isə əksinə mümkün qədər uzun müddətdə status quo-nu saxlamağa çalışır. İndi isə, əgər status quo-nu dəyişdirilməsi söhbət gedirsə, Azərbaycanın işğal olunmuş ərazilərinin azad edilməsi vaxtıdır və sülhün bərqərar olunması vaxtıdır. Gəlib, artıq yetişib. Yəni, bu bizim üçün olduqca vacibdir. Əgər biz bu problem olmasaydı, siz təsəvvür edin ki, Azərbaycan necə inkişaf edə bilərdir? Hətta demək olar ki, qaçqınlar və məcburi köçkünlərin sayına görə Azərbaycan dünyada ən böyük göstəricilərdən birini malik olmasına baxmayaraq, yenə də biz özümüzə arxalanan ölkəlik, bizim dinamik ölkəyik, güclü imkanlarımız var, şaxələndirilmiş inkişaf edən iqtisadiyyatımız mövcuddur, siyasi sistemimiz mövcuddur və bizim gələcəyimiz üçün çox aydın planlar var. Buna görə də
Nə qədər tez bu münaqişə həll olunsa, bu regional əməkdaşlığa, sabitliyə və proqnozlaşdırmaya aparıla bilər və bunun nəticəsində region ölkələri daha sürətlə Avropa təsisatlarına inteqrasiya edə bilər. İnkişafımızın ən vacib elementlərindən biri əlbəttə ki, enerji sektoru ilə bağlıdır. Mən onu demək istəyirəm ki, bizim ölkəmiz üçün resurslarımız onlardan düzgün istifadə necə müasir ölkənin qurulması yolunu bizə müəyyən edir və əslində biz bu fürsətdən istifadə etdik və düzgün istifadə etdik. Biz enerji layihələrindən əldə edilmiş gəlirləri ədalətli şəkildə bölüşdürülməsinə nail olduq. Bugün Azərbaycanın dövlət neft fondu ola bilsin ki, ən şəffaf suveren fondlardan biridir dünyada və bu əslində beynəlxalq təşkilatların qiymətləndirilməsində də qeyd edilir və bu ən mühüm dünyada təsisatlardan biridir və bu əsas səbəblərdən biridir ki, biz öz iqtisadiyyatımızı şaxələndirdik. Çünki bu fond beynəlxalq səviyyədə auditdən keçir, bütün daxil olan vəsaitlər şəffaf şəkildə istifadə olunur və vəsaitlər haqqında informasiya dövrü olaraq açıqlanır və biz heç vaxt bunu sir kimi saxlamırıq ki, fondumuza nə qədər vəsait toplanıb və bu açıq məlumatdır və mən deyə bilərəm ki, ümumi Azərbaycanın ümumi ehtiyatları 35 milyard dollardan artıqdır və bu bizim üçün əlavə imkanları yaradır ki, biz ölkəmizi inkişaf etdirək, sosial infrastruktura sərmayə qoyaraq, ölkəmizi daha da müasirləşdirək və bu vəsaitləri xalqın rifahı üçün sərf etmək və təbii ki, əhalimizin yaşayış səviyyəsini daha da yaxşılaşdıraq. 7 il ərzində hesab edirəm ki, yoxsulluğun 5 dəfə azalması bu bizim bu atdığımızın adımlarının düzgünlüyünü göstərir. Eyni zamanda bizim bu enerji siyasətimiz enerji təhlükəsliyi regionda və Avropada enerji təhlükəsliyi məsələsində mühüm rol oynayır və oynamaqdadır. Biz 2000-ci illərin əvvəlində biz başlayanda və 2006-cı ildə boru kəmərlərini istismara verəndə o vaxtı böyük həcmdə hələ ixrac olunmurdu. Bu əslində bir başlanğıc idi və bir növ enerji dəhlizin tikilməsi idi və əslində bu enerji resurslarının dünya bazarından çıxarılması idi ki, Bakı-Tbilisi Ceyhan 5-ci ildə istismara verdi, 2007-ci ildə həmçinin qaz boru kəməri tikildi və Azərbaycandan çəkildi. Azərbaycan elə bir ölkədir ki, tarixdə ilk dəfə olaraq Xəzər dənizinin resurslarını beynəlxalq bazara çıxartdı və bugün isə biz şaxələşdirilmiş təchizat şəbəkəsini neft və qaz sayəsində yaratmağa nail olmuşuq. Hal-hazırda 7 neft və qaz boru kəməri mövcuddur ki, onlar bütün istiqamətlərdə bu enerji resurslarını çatdırır və bütün karbohidrogenlərimiz əkonomik resurslarımız bütün ölkələrə, ətrafda olan ölkələrə çatdırılır və zənnimcə bu sahə gələcəkdə daha çox vəsaitlərin əldə edilməsinə imkan yaradacaq və təbii ki, biz hal-hazırda müzakirələr aparırıq ki, daha geniş regional əməkdaşlıq aparaq. Cənab Ettingerin bugün qeyd etdiyi kimi biz Cənub Qaz dəhlizini müzakirə etdik ciddi şəkildə və əslində bu haqda birgə bəyannamə Prezident Barroso-nun Azərbaycana səfəri zamanı imzalandı, bunun əsasında işçi qrup yaradıldı və olduqca qısa müddət ərzində, 6 aydan az müddətdə artıq yaxşı nəticələri verir və biz fəal şəkildə ilin sonuna qədər
işləməyi planlaşdırırıq ki, bütün məsələləri həll edək, transit, sazişlər öz həllini tapsın və beləliklə böyük neft, qaz ehtiyatlarının, Azərbaycan ehtiyatlarının işlənilməsinə nail olaq. Təbii ki, neft üçün yaradılmış bu dəhliz indi isə qazın çatdırılması üçün şərait yaradır. Bu həmçinin ünsiyyət alətidir. Hal-hazırda biz indi dəmir yolu xəttini çəkirik. Bu Asiya qitəsini Azərbaycana keçirək, Avropa ilə birləşdirəcək və gələn ilin sonuna qədər bu dəmir yolunun artıq istismara verilməsi baş tutmalıdır. Bu dəmir yolunun tikintisi nəticəsində bizim nəqliyyat və malların daşınması milyon, ola bilsin 10 milyonlarla ton yüklərin şərqdən qərbə və geriyə daşınması mümkün olacaq. Buna görə Azərbaycanın enerji strategiyası, irəli sürülən təşəbbüslər və bizim tərəfimizdən başlanmış layihələr bugün regional əməkdaşlığa aparır və gələcəkdə isə qitələr arası əməkdaşlığa imkan yaradacaqdır. Hal-hazırda biz Avropa ilə tərəfdaşlarla, hökumətləri ilə və şirkətləri ilə müzakirələr apardıq və Azərbaycan artıq nümayiş etdirdi ki, Azərbaycan etibarlı tərəfdaşdır və Azərbaycan elə bir ölkədir ki, şaxələndirmə siyasətinə dəstək verə bilər. Şaxələndirmə siyasəti həm hasilatçılar, həm istehlakçılar üçün vacibdir. Hasilatçılar kimi biz artıq bütün mümkün işləri görmüşük. İndi isə biz istehlakçılara dəstək vermək istəyirik ki, onların da şaxələndirilmiş təchizat marşrutları olsun. Şaxələndirilmə elə yeni təchizat yolları tək demək deyil. Əslində, bu yeni mənbələrin olması deməkdir və bu baxımdan Xəzər dənizi, Azərbaycanın Xəzər dənizindəki resursları şaxələndirmək üçün yeni mənbə rolunu oynayır. Çünki Xəzər dənizində olan ehtiyatlar və Azərbaycan sektorunda olan ehtiyatlar, xüsusən də qaz ehtiyatları hələ ki tam işlənilməyibdir və Azərbaycanın minimum təsdiq edilmiş qaz ehtiyatları 2,2 trilyon kubmetrə bərabərdir və bu il və gələn il ərzində də biz bu sahədə işlərimizi davam etdirəcəyik ki, kəşfiyyat işlərini və bu rəqəm daha da artacaq. Bu, onu deməkdir ki, Azərbaycan, cənab Ötingerin qeyd etdiyi kimi, Bakıda Sədr Barroso ilə mənim aramızda imzalanmış bəyannamə ilə Azərbaycan mühüm təchizatçıya çevriləcək ki, və biz öz qonşularımıza, dostlarımıza bu prosesdə dəstək verməyə hazırıq və əminəm ki, enerji siyasətinin Azərbaycanda uğurlu həyata keçirilməsi davam edəcək. Bir layihə digər layihənin yaradılmasına imkan yaradır. Mən öz ölkəmiz haqqında daha çox danışa bilərdim, ölkəmizin tarixi haqqında danışa bilərdim. Təbii ki, qeyri-neft sektorundakı olan nailiyyətlər burada foto şəkillərdə öz əksini tapıbdır. Turizm infrastrukturu sahəsində olan nailiyyətlər var. Yalnız bu il ərzində 6-5 ulduzlu mehmanxana Bakıda açılacaq. Bu da əslində bizim açıq qapı siyasətimizin əksidir, təzahürüdür, sərmayə mühitinin təzahürüdür və təbii ki, sərmayədərlərin Azərbaycanın gələcəyinə qoyduğu verdiyi tövbədir. Bu da iqtisadi, sosial vəziyyətin daha da yaxşılaşdırılması Azərbaycana bu marağı daha da artıracaq. Təbii ki, Azərbaycanın özü də artıq sərmayədar ölkəyə çevrilir və ölkə hüdudlarından kənarda qoyulan sərmayələr artıq 3-4 milyard dollara bərabərdir və Azərbaycan da artıq bu baxımdan yaxşı nüfuza malikdir. Mən öz nitkimi onunla yekunlaşdırmaq istəyirəm ki, mən burada Avropanın ürəyində, mərkəzində çalışan, yaşayan işçilərə, əməkdaşlara öz təşəkkürümü bildirirəm ki, onlar bizim bu müğənnilərə dəstəyini vermişlər. Bu, əslində, dostluq rəmzidir. Bu, Avropalıların bizə olan münasibətidir ki,
Çünkü onların bu mahnı hoşuna geldi, onlar müğənnilərin çıxışını bəyəndilər. Eyni zamanda Azərbaycana dostluq rəmzini göstərdilər. Avropadan Azərbaycana olan münasibət oldu. Yəni bu Avropanın ictimai rəyini əks etdirdi və Avropadakı müxtəlif ölkələr Azərbaycanı Avropanın bir hissəsi hesab edirlər. Əslində biz daha yaxın ürəkdən çalışmaq işləməliyik və dünən Avropa təhsilatlarının rəhbərləri ilə görüşlər bir daha onu nümayiş etdirdi ki, bizim güclü iradəmiz var ki, öz tərəfdaşlığımızı inkişaf etdirək və dostluq münasibətlərimizi davam etdirək. Çox sağ olun. Mən fürsətdən istifadə edərək sizin hamınızı gələn il Bakıya dəvət edirəm. Biz bu forumu Azərbaycanda keçirəcək. Avroviziya mahnı müsabiqəsi Azərbaycanda olacaqdır. Bir çox maraqlı tədbirlər olacaqdır. Çox şad olardıq sizin hamınızı Bakıda görək. Çox sağ olun diqqətinizə görə.